Dövlət başçısının tapşırığına əsasən hazırlanan, işğaldan azad edilən ərazilərin turizm inkişaf strategiyası Qarabağ və Şərqi Zəngəzurda turizm infrastrukturunun qurulması ilə paralel aparılır. Əhalinin geri qayıdışı, yaşayışın və infrastrukturun bərpası ilə paralel olaraq orada turizm məhsulları da yaradılacaq. İnvestisiyalar üçün artıq start verilib. Dövlət Turizm Agentliyinin əməkdaşı Elgün Cavadovun reala verdiyi məlumata görə, indiki mərhələdə ən böyük turizm potensialı Şuşa istiqamətindədir. Qarabağda yeganə otellər Şuşa şəhərində mövcuddur. Bu baxımdan ilkin dövrdə turistlərin daha çox gecələyəcəyi yerlər Şuşa olduğundan, Şuşa istiqamətində olan, yəni o Zəfər yolu üzərində yerləşən turizm maraqlı yerləri ilk önə çəkiləcək ərazilər. Bu başlayır deyək ki, Füzuli hava limanından etibarən Xocavənd istiqamətində Tux kəndi, Azıb mağarası, Tağlar mağarası, Böyük Tağlar kəndi. Ümumiyyətlə bu kəndlər, ki Zəfər yolu üzərindəki kəndlər ilkin dövrdə əsas hədəf, belə deyim də, hədəf ərazilər hesab oluna bilər. Və sözsüz ki, əsas turist qəbul edən tərəf Şuşa olduğuna görə ilkin dövrdə bu istiqamətdə. Daha sonra artıq Xudafərin və Zəngilan istiqamətində lojistik sənaye formalaşdıqdan sonra burada da artıq insanların səfəri üçün tələbatını arta biləcəyini düşünürüm. Mütəxəssislər deyir ki, ümumiyyətlə yeraltı və yerüstü sərvətlərlə zəngin olan Qarabağın turizm potensialı kifayət qədər genişdir. Xüsusilə də Kəlbəcər, Laçın və digər dağlıq ərazilərdə turizmin bir çox növləri, ekoturizm, dağ turizmi, qış turizmi, ov turizmi, sağlamlıq turizminin inkişafı üçün bütün imkanlar mövcuddur. Həmçinin Azərbaycanın qədim tarixə malik olan bu bölgəsi özünün flora və faunası, tarixi mədəni dini abidələri, qədim qalaları, körpüləri, meşələri və bulaqları ilə turistləri cəlb edəcək. Kəlbəcərdə isti su, zülfü, qarlı kimi ərazilərdə sağlam turizm resursları ki mövcuddur. Onların potensialı dəqiqləşdikdən sonra bu ərazilərdə gələcəkdə müəyyən turizm ərazi planlaşdırılmasının aparılması və onun üzərində dövlət və özəl investisiyanın yatırılması əsas hədəflərdən biridir. Yəni resursların qiymətləndirilməsinin əsas məqsədi gələcəkdə ora biznesin və sənayenin gətirilməsinə xidmət edir. Lakin bu proses hər tərəfli aparılmalıdır. Bunun iqtisadi texniki əsaslandırılması aparıldıqdan sonra artıq bizə daha məlum olacaq ki, növbəti illərdə konkret olaraq hansı ərazilərdə daha çox infrastruktur yatırmaq mümkündür. Bununla belə Dövlət Turizm Agentliyi tərəfindən deməli bilirik ki, su qovuşan su anbarı ətrafında turizm infrastrukturu yaradılır. Bundan əlavə Tux, Daşaltı və Hadrut deməli ərazilərində də turizmin inkişaf konsepsiyaları, turizm inkişaf layihələndirmə işləri aparılmaqdadır, davam edir bundan bağlı. Qeyd edək ki, Qarabağ və Şərqi Zəngəzurun turizm potensialı baş plana uyğun həyata keçiriləcək.